dedi ay kufeliler, zulm o cefa başlamıyor. Özün öldürdü gelin nabizedin başlamıyor. Uca de ya Hüseyin. Əgər neyzədə mərazə gedən sən bacvan, sən əgər neyzədə mərazə gedən sən bacvan, sencar, sencar, ay məhəbbət görənlər, bacısı olanlar, ay qardaş məhəbbəti görənlər, bacı qardaş aləmi bir ayrı aləm olar, bətər də bacı qardaşı çox istər. Dedüsən sən əgər Fatimə Reyhan əsisən mən bacuam, sən əgər neyzədə mərazə gedən sən bacuam, Şəbəyi qətli cəhündə gərə ehram hacuam sən, axı 54 ilidir sənin həm nə növəm həm bacuam ay gördüm.